Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. Səndən sarhoş edici içki və qumar barəsində soruşurlar. Bəki ikisində də həm böyük günah, həm də insanlar üçün mənfəət vardır. Amma günahları menfəətlərindən daha böyükdür. Səndən Allah yolunda nə xərcliyəcəklərini soruşurlar. De ki, ehtiyacınızdan artıq qalanını Allah ayələri sizə belə bəyan edir ki, bəlkə fikirləşəsiniz. Ey iman gətirənlər, Sərhoş ikən nə dediyinizi anlayana qədər və cinsi əlaqədən sonra natəmiz olduğunuz halda yolda olan müsəfirlər istisna olmaqla gusl edənə də dək, namaza yaxınlaşmayın. Əgər xəstə və ya səfərdə olsanız, yaxud sizlərdən biri ayaq yolundan gəlibsə və ya qadınlarla yaxınlıq etmişsinizsə Su tapmasanız təmiz torpaqla təyemmüm edin. Üzünüzə və əllərinizə sürtün. Həqiqətən Allah əhfədəndir, bağışlayandır. Ey iman gətirənlər, şübhəsiz ki, sərxoş edici içki də, qumar da Tapınmaq məqsədi ilə dik qoyulmuş daşlar da, fal oxları da şeytan əməlindən olan murdar şeylərdir. Bunlardan çəkinin ki, bəlkə nicat tapasınız. Həqiqətən şeytan sərxoş edici içki və qumar vasitəsi ilə sizin aranıza ədavət və kin salmaq, sizi Allahı yad etməkdən və namazdan ayırmaq istəyir. Siz buna son qoyacaqsınızmı? Siz xurma ağacının meyvələrindən və üzümlərdən sərxoş edici içki və xeyirli ruzi hazırlayırsınız. Həqiqətən bunda anlayan adamlar üçün dəlillər vardır.